Selamun aleyküm, ben isim Adam Bayfa Zemet. Hazır ki zaman tələfi bot duran üçün şu kəs bitərləri kulaq arası. Hazır ki gündə üydə musika bəstələsinə şuğullanamam. Əsasən trap yönəlisində işsiyim. Əsası vaxtım kompüterin əlbində ötəli. Dərsdən ki, okul kursumuzda bərilgən zadaniyələrini bəcərəmən, boş vaxtlarımda internetdə izlənəmən. Gələcəkdəki maqsadlarım, hər xil nəsələni öyrənib, izlənib, üstünə bitmən, köp nəsələni öyrənib, Avropalarda işsəsini niyyət edib qurtmuş, qulaq alasın. Atmosfera qızıqdırdı mən doğrusu. Öz yerdirdi psixologiyanı.